Diğer bir mesele hakkında Şimali Karayadan dönen özbetenimize məhz biz bugünlər 26 silahlı qüvvələr günü qeyd olunur. Ama ondan əlavə məhz bulvarda, dəniz kənarı bulvarda bir çox yeniliklər həyata keçirilir. Doğrudan çox sevindim. Çünki başqa ölkələrdə olanda fikir verirsə, o da dəniz kənarında, çay kənarında müxtəlif trenajorlar var. Bəli. Paralel qollar, turnik və hətta digər trenajor alətləri var ki, məsələn, insanlar gəlib orada açıq havada idman edirlər. Pulsuz. Bəli. Artıq bizə də bir istifadə edilir və çoxdan gözlənildi. Həm də bu tək Bakıda olması, xahiş edirəm. Çünki bölgələrdə də olsun. Məsələn, Asırda da bulvar var, Mingəçevirdə də var, dəniz kənarında. Və yaxud digər yerlərdə də var, məsələn, orada, məsələn, Mülakanlı bilirsən var, səfərimizə bulvar. Orada da var, məsələn, digər yerlərdə var. Orada da istifadə edilir. Çünki insanlar idman etməlidirlər. Şəhər icra hakimiyyəti orqanları və s. Başqa işlərlə məşğul olsa, o işlərlə məşğul olsun. Çünki idman sağlamlığı rəhbi və eyni zamanda Azərbaycan gələcəyinin və ümumiyyətlə bu gənclik sağlamlığının qayğısına hər birimiz qalmalısınız. Çünki vəzifə təyin olunmuşdur və bu işlərə də diqqət yetirmək vacib məsələdir. Və bu baxımdan necə ki, bulvar ərazisində bu işlərə xüsusi diqqət yetirirlər və əlavə olaraq trenajorlar istifadə edilir və yeniliklər var. Gəlin o yeniliklərə tanış olun, təkcə nə vaxtsa sizin elə yolunuz həmin trenajorlardan keçdi. Sakinlərin istifadəsinə verilən yeni Ağşəhər bulvarı ərazisində artıq bir sıra yeniliklər edilib. Belə ki, bulvar ərazisində açıq tipli trenajor sakinlərin istifadəsinə verilib. Bundan başqa istirahət məkanında yeni qurulmuş 4 idman meydançası da sabahdan etibarən idmanla məşğul olanların ixtiyarında olacaq. Buna görə də hər bir idman meydançasının geyinmə, soyunma və duş otaqlarının son tamamlanma işləri aparılır. Ağşəhər bulvarında ikisi futbol, biri voleybol, biri basketbol meydançası olmaqla 4 meydança yerləşir. Sakinlər məhz burada 4 meydançadan istifadə edə biləcək. Yalnız burada qiymətlər günün saatlarından asılı olacaq. İdman meydançalarının hər biri yaşıl örtü ilə yanaşı, ehtiyat toplarla da təmin edilib. Bulvar İdarəsinin rəis muavini Nazim Məcidovun bildirdiyinə görə, meydançalar axşam saatlarında istifadəyə veriləcək. Qaldı ki, burada hər bir meydançadan istifadəyə görə qiymətlərə kiçik ölçülü futbol stadionu səhər saat 7-dən 10-a qədər 40 manata, saat 10-dan axşam saat 6-ya qədər, yəni 18-ə qədər 30 manata və yenə axşam 18-dən saat 10-a, axşam 10-a qədər yenə də 40 manata olacaqdır. Basketbol və voleybol stadionları səhər saat 7-dən 10-a qədər 30 manata. Bundan başqa müsahibim onu da əlavə etdi ki, gələcəkdə ehtiyac olduğu təqdirdə Bayıl bulvarı ərazisində də bu cür meydançalar qurula bilər.